dönüp şıltar küçük kıza. Sevinciyle yürürüm doğma mektep yollarında. Bir vakit senin sözlerine gizli gizli gülerdik biz. Değildi ki vakit gelecek, bu günleri anacaksın. Aziz müellimin dediklerin doğru imiş setir setir. Ne olar sen o günleri bir canlı geri getir. Aziz müellimim dediklerin doğru imiş setir setir. Ne olar sen o günleri bir canlı geri getir. Bisiklet fabrikanın ilk bayrağı, İhtisas Mertesi'nin seviyeli ilahe,
söz. Yanında mermi aradım, mermisi kıçlamadı. Bizim için yenilerdi. Mermin sabahlarda 15 yaşı var. Fatih'den önce 7 sene bitirilen mermin çanlığı anında en büyük çarşı müzik işmesi olmalıdır. Ben sanırım bölümünden 15 yaşındayım. Bir anda ifade edirem. Mermin bir şey insanları mermin. Buradan bütün mermilerime bu adayımı teşekkür ederim. Üzerimizde eziyet olan tüm mermilere ve musikmetlerine geldiğiniz için anlamınızı teşekkür ederim.
mən Rəsbər Orxan, bu il musiqi məktəbində qarın sinifini bitirirəm. Müəllim İbrahim Şəfa, mən buradan valideynlərimə və müəllimimə təşəkkürümü bildirirəm. Mən Bərək Musaqi, 14 yaşım var. Mən tarif verilməyə çox xoşlarım. Müəllimlərimə və valideynlərimə çox təşəkkür edirəm. Bugün
Çox böyük, çox möhtəşəm, çox əzəmətli bir tədbirə toplanmış. Hamımızdan ilk əvvəl dönə-dönə xahiş edirəm. Birinci xahişim və acizanə xahişim. Bu bizim burada gül üstü məzunlarımızın hazırladığı tədbirə əgər mümkünsə sakitliklə qulaq asaq. Mən həmişə bu fikri deyirəm və bu gün də deyəcəm. Çünki musiqi haqqında ilk sual veriləndə, musiqinin gücü haqqında sual veriləndə, həmişə onun dinləyicisinin kim olduğunu soruşurlar. Mən belə düşünürəm ki, sizlərin hər biri böyük, qeyri-adi musiqini başa düşən dinləyicilərsiniz. İlk əvvəl alqışları ilə sizin şərəfinizi istəyirəm. İlk əvvəl qalaca bir texniki qüsurumuz oldu. Əlbəttə ki, bunu bilmək lazım. Bizim bugün bu tədbiri hazırlayan müəllimlərimiz profesional operatorlar, profesional prodüserlər, profesional sənətkarlar deyil o sahədə. Texniki qüsur ola bilər. Bu, üzrlüdür. Ancaq məzunlarımız da səhnəyə çıxarkən, məzuna olunan alqışlar da o qədər əzəmətli deyil. Axı, bugün onların bayramıdır. Bugün onların ən böyük bayramı olan musiqi məktəbi ilə son günlərini yaşayır. Xahiş edirəm onları bir alqışlayan. Digər bir məlumat da sizlərə bilmək istəyirəm. Bugün Ağdaş, Habil Əliyev adlı musiqi məktəbinin daha doğrusu bu il 80 yaşı tamam olur. Üzümüze gelen payız aylarında biz həmin bu məktəbimizin 80 yaşını, 80 illik jubileyini qeyd edəcəyik. Digər bir xəbərim də sizə onu verim ki, bilirsiniz, bu məktəbin, bu gözəl binanın, bu möhtəşəm musiqi ocağının bugün fəaliyyət göstərməsi böyük sənətkarımız, həm yerlimiz, Respublikanın xalq artisti Habil Əliyev cənablarının təşəbbüsü ilə olur. Allah ona rəhmət eləsin. İnanın, mən çox rayonları gəzirəm, çox musiqi məktəblərində oluram və dönüb Ağdaşa gələndə, bizim musiqi məktəbini görəndə dönə-dönə deyirəm, Habil mənim, Allah sizə rəhmət eləsin ki, belə böyük musiqi ocağını bizlərə yadigar qoyub getmişsiniz. Və onu da sizlərin nəzərinə çatdırım ki, Habil Əliyevin bu il 90 illik jubileyidir və biz belə fikirləşdik ki, həm məktəbimizin 80 illiyi, həm məktəbimizin 90 illiyini məhz bu il bərabər qeyd edək. Sizlərə də inşallah o tədbirə dəvət edərik və sizləri öz aramızda görməkdən çox məmnun olaraq. Bunları niyə dedim? Bugün bu il 2016-2017-ci tədris ilinin məhz bu məzunların dövrünə düşməsi o özü də əlamətlər haqqıdır. Yəni, məhz məktəbin 80 illiyində, 80 yaşı tamamında bugün burada gördüyümüz məzunlar məktəbi bitirirlər. Mən onları bu münasibətlərlə təbrik edirəm. Çünki bu, yadda qalan, unutulmaz bir tarif olacaq onlar üçün. Əziz məzunlar, ən ki, buraya qalan valideynlər, buraya qalan qonaqlar, buraya qalan müəllimlər, bunların hamısının ürəyində bir arzu var. Sizə gələcək həyatınızda uğurlar arzulamaq. Mən də bir direktör kimi sizlərə gələcək həyatınızda uğurlar arzu edirəm. Hər hal sizlərin arasından musiqi sahəsində gedənlər olacaq. Onlara musiqi sahəsində uğurlar arzulayıram. Böyük müvəffəqiyyətlər və onu da sizlərin nəzərinə çatdırım ki, nə vaxt məktəbə gəlsəz, əziz məzunlar, məktəb qapıları həmişə sizlərin üzərinə açıqdır. Təbrik edirəm sizlərə. Çox sağ olun. Şagirdin arzusu
məzun olmaq və bu dəyərli sənədi öz rəhbərindən almaqdır. Onların arzusunu həyata keçirər misiniz, Rafiq müəllim? Buyurun. Məmməd Ova Sevinç. Thank you.
Yəqin yorulmadınız, əzizlərim. Arzu edərdik ki, yəqin hamımız bizim millətimizin dəyərli oğul və qızları belə çox olsun. Dayanmadan fəaliyyət. Bu, əlbəttə ki, böyük arzu. Bir daha sizləri təbrik edirəm və yəqin ki, sürəkli alqışlamaq olar. Məzunlarımızın da sizə bir hədiyəsi var. Biz onu təqdim edək. Sizin sözünüz açın. Açın mı görsün? Açın mı yoksa açın mı? Rəqin çox maraqlıdır. Gözəl hədiyə. İlin ən yaxşı müdiri. Məzunlarımıza diqqətlərinə görə çox təşəkkür edirəm. Çox sağ olsunlar deyirəm. Sizlər hər birisə təşəkkür edirəm. Sağ olun. Həmişə üstləri belə gülər olsun, qayğısız olsunlar. Bir daha təbrik edirəm.